Sulfat. Hey, sulfat, oyan. Babaza, hoş geldin babaza. Babaza, ben sen toya gelmemiştin ha? Babaza, El Guliyev'in toyu ne tez tutardı? El Guliyev'in toyu hele kabağdadı. Kızım, orada niye dayanmışsın? Kalk yukarı, utanma. Kızım? Hıldama, daha sen bana lazım olmadın. Bugünden, benim hekimim bak bu kız olacak. Felşir olmağına bakma. 100 tane senin kimi hekime değer. Kalk ayağa, gel dalımca. Dayan, dayan. Gel dalımca. Gel görüm, gel. Kalk atın beline. Ne neyim? Ata mindirem. Başüstü. Ağız yer olma, kalk. Zahmet olması kömeyle de. Sür El Guliyev'in yanına. Doktor indi, menden çok ona lazımdı. Evdədir. Qulluğunuzda hazıram. Buyurun. Təşəkkür edirəm. Mənə Əhməd Əliyev lazımdır. Sizi dinləyirəm. Mənə şərəf lövhəsində şəkili asılmış Əhməd Əliyev lazımdır. Şübhəsiz, bu yaxınlarda mənim də şəkilim oradan asacaqlar. Hə. Çox yaxşıdır. Baş onu boşuna gəldin. Necə əxlaq yaxşıdır. Zamanı da qeyşəndir. Bəs burada başqa Əhməd Əliyev yaşamır? Əlbəttə yaşayır. Hə, siz yəqin o Əhməd axtarırsınız. Hə, hə. Bu qız kimdir? Bilmirəm. Bəs nə üçün gülürdün? Sen niye gülürdün? Oğlum! Niye? Dayan! Ahmet! Ahmet! Dayan diyorum sana! Dayandım! Ahmet! İşe gidiyorum! Ahmet! Senin bir balaca işin var Murat. Bilirsən, sənin də, ailənizin də hörməti mənim üçün birincidir. Solmaz kimi qızı vermiş mənə. Dünyada bundan artıq mənim üçün heç bir şey ola bilməz. Özün də bilirsən də, daim mən Həsənin zadını taydıyorum ha. Başa düşürəm, cavan qızdır. Kinoya da getmək istəyir, tiyatra da getmək istəyir. Oğlanlı qızlı bir yerdə oxuyurlar da, tələbədir də, filan, peşman. Nə filan peşməkil, açıq danış, mən də başa düşündüm. İki gün bundan qabaq onu görürəm kinoda bir oğlanla. Oğlan heç, oğlan heç, balaca bir şeydir, ağzından südü gəlir, özə dört göz. Məsələ onda deyil, məsələ onda deyil ki, axı mən Həsən kimi vəhşi zat deyirəm axı. Birdən onları bir yerdə gördülər, onda nə olsun? Başa düşsən Murad, bizim heç birimizə yaramaz. Mən ona görə deyirəm ki, cəmaat söz çıxarar. Sonra gəl bu dedikodunun qabağını al görə necə alırsan. Sənin üçün də, mənim üçün də yaxşı düşməz axı Murad, başa düşsən. Xatircəm ol, onun başına mən bir oyun açım ki. Özün bilirsən də, oxumuş qızdır. Bilirəm, bilirəm oxumuş qızdır. Amma mən deyirəm ki, tək başqaları bir şey görür. Vur!
kimi gözlüyorsan, yat, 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 yat diyeyim! Buradadır. Sağdı. Aferin. Kömeği eleyin bana. Kazımlı! Bilirdim ahırı belli olacak. Hemşe deyirdim ona. Zehir marısat, reddene geçsin. Bu da ahırı. Bakmadı sözüme. Birce kardeşim vardı odaki. Siz bilen o kız kim olabilir? Ne bileyim. Onun o kadar tanış kızları vardı ki. Ancak böyle işlerin endazesini bilen idi. Suyu döfürü biçirdi. Anlamıram onun kızla şehrin kırağında ne işi olabilirdi. Ahı bulvarın yanında gül çum otağı var. Hele kız özü de. Sizin dediğiniz eyneyli kız. Onun tanışlarına hiç dokşamır. Bağışlayayım. Kardeşinizi ahırıncı defa ne vakit görmüşsünüz? Nesi gündü Mahaskala'daydı. Hansı yarmarkadasa. Dünen kayıtmıştı. Akşam sirka mene zengeledi. Ben hissedim ki neyse heyecanlıdır. Danıştık ki akşam işin ahırında onunla görüşecek. Gelmedi. Düşmeniz adı yoktu ki onun. Bilmirəm. İndi başa düşürəm ki... ...kardeşim hakkında... ...menden çok bilirsiniz. Onu ne vaxt aparmaq olar? Elə bugün. Ancak maşını helalik verebilmeyeceğiz. Ben açarım. Bak burada Tarkan'ın dudağı var. Beni neşe defa öpmüştür. Reşit. Hoş gördük. Gelin içeri. Hoş gelmişsiniz. Salam. Salam Meleş. Salam. Necesin? Yaxşıyam, sağ ol. Gelin içeri, gelin. Ah, yok, şeyleri koyun kalsın. Gelin. Reşit. Salam Melekim. Ay, hoş gördük, hoş gördük. Keyfiniz, ehvalınız. Böyle tez niye, ha? Fikirləşdik ki, biraz tez gelsek yaxşıdır. Şəraiti öyrənərik, imtihanlara da yaxşı hazırlaşarıq. Deməli, qərara gəlibsiz, ha? Ne olar? Buyurun, əyləşin, buyurun. Keçin, keçin. Sənədlərinizi ara verəcəksiniz, əgər sirri deyilsə. Sirr niyə olur ki, Məsiq ağa? Rəşid Universitetə, mən də ki, az niyə? Bu saat. İştahınız pis ver, balam. Orada oturub bu saat suyu gözləyirlər. Ara bir ağlınıza vurmuş, konkurs böyük deyin. Sizin stajınız da yoxdur ki. İmtihanlara əla versə götürərlər də, hökmən götürərlər, Məsiq ağa. Görüm, atısatın. Bu nədir, ə? Belə də açısa çaxlayarlar, pinti. Polar, ha? Aa, Bəhman dayı, gəl, gəl. Açab sənlə, buyurun. Salam, əleyküm. Salam, buyur, əyləş. Sağ ol. Buyurun. Mənim neçə yaşım olar, sədir.
Behmen dayı, neçə varsa orada yaşamağı arzulayıram sənə. Lənət olsun da, Sədir, sən oxumuş savadlı adamsan. De görün mənim neçə yaşım var. 80. 86 ya 87, amma sözüm onda deyil. Qulaq as gör nə deyirəm. Heç indiyə nə qədər bu qapıdan içəri girdiyimi görmüsən? Yox. İndi soruş gör, hardan gəlirəm? Hardan gəlirsən, Bəhmən dayı? Oradan, rayon mərkəzindən. Belə şey olar. Bizim kəndimiz... Koca qəribliyi deyəsən, şəhərə göçmək istəyir. Bilirəm, götür. Sağcılarımız var, qabiliyyətli uşaqlarımız var. Yox, əzizim, biz hər şey eləyə bilərik. İbrahim, de görüm senin oğlun. Təyyarəçidir, özün bilmirsən belə. Eşidirsən, təyyarəçidir. Moskvada işləyir özü də, dünyanın bütün şəhərlərinə uçur. Bildiyin, Abdullah indi sən de görüm. Bir oğlun dərzidir, si dəlləkdir. Üçüncüsü şəhərdə milisiyonerdir, dördün... Bəsli, bəsli. Eşidirsən, milisiyonerdir. Şəhərə tanınmış adamdır. Bəs mənim demirsən, hə? Mənim bir oğlum həkimdir, bir oğlum mühəndisdir, bir oğlum... Qulaq asədir, görürsən. Bəli, mənim onun üçün şahım. Dünyaya necə adamlar verir? Əzizim, nahaq yerə bizə Qarabağlılar deməyiblər. Biz hər şey bacarıq. Ona görə elə bugün işə başlamaq istəyirəm. Xahiş edəm, yox deməyəsən. Sağam. Nə bacarırsan oğul? Mən? Hərsi. Vay, baba. Oxumaq bilirsən? Yox. Oynamaq necə? Yox. Belə niyə? De görüm, bəs sən nə bacarsan? Fokus göstərməyin. Mən fokus, bu saatdan mən fokus qaldı. Mən görüm. Şurada bir sabrım olsun da. Fokus deyirsən? Hə? Nə olsun ki, göstər görüm. Onda tamam edəm məni döyməz. Durma, işin olmasın. Arxeyin ol. Heç nə eləməz. Başla. Olar. Yaxşı, başla görək. Dikkatle bakın. Hop. Aa. Gör ha. Ahsa. Daha ne bilirsen? Dəsmalı götürürəm. Möcüzə bir şey. Hoppa. Bax, buna sözüm yoxdur. İstedadlı oğlun varmış sən. Amma o məktəbə yaramaz. Necə? Oynamaq bilmir, oxumaq bilmir. Bu nə danışır? Bilirsən, o gərək gözü bağlıcı olsun. Sirk artı. Eşlik sən nə deyir? Artı. Açın, bayan. Gel durun. Ne olur, sirk olur ki? Ben bu oğlandı. Keşke yine sana. Hadi biri de geldi. Salam Meleşim. Salam Meleşim. Salam Meleşim. Allah rahmet eylesin. Allah rahmet eylesin. Ahir gəminiz olsun. Kimdir burada Cəlil ha? Cəlil, sen istəyirlər. Salam Meleşim. Allah rahmet eylesin. Ahir gəminiz olsun. Buyurun Cəlil. Çok sağ ol əzizim. Bağışla Cəlil, bir dəqiqə zəhmət olmasa əzizim. Tanıdın onu. Onu kim tanımır? İşdim, qara torpaqda yerim var. Satmaq istəmirsən? Heç yeridir. Görmürsən müsibətimizi. Eybi yoxdur, narahat olma. Hər bir gün vaxtım yoxsa sabah gələrəm. Üzüyün gələrəm, at döyün gələrəm. Narahat olma əzizim. Bağışla məni. Cəlil. Mən sənə yaxşı pul verərəm əzizim. 1000 manat. Yox. 2000. Yox. 3000. Əşi satmıram da. Cəlil. Yox, Lütfəli bəy. Ərz olsun ki, buradan pırıldağı gəlir. Görürsən, Nuru bəy ona qədər pul istəyir. Deməli, elə çıxır ki, Cəlil ağanın paraxodlarını lotka qiymətlə sən mənə satırsan. 2 gündən sonra həmin paraxodları həmin qiymətlə mən sənə satıram. Deməli, aldım qoz, sattım qoz. Bəs burada mənim xeyrim nə olur? Yox, əzizim, xahiş edirəm, məni bu can işə qarışdırma. Xahiş edirəm, əzizim. Nuru bəy, otur, xahiş edirəm, otur.
Yaxşı otur, desin oturum da. Açı onu başa düş ki, mən Cəlilağanın burada bütün mal mülkünü idarə edən rəsmi adamıyam. Axı qanun mənə o paraxolları öz özümə satmağa ixtiyar vermir. Odur ki, bu işdə sənin mənə bir balaca köməyin lazımdır. Elə el yeri ki, eləli yuvar əldə üzü. Nə deyirsən? Mus mus deyincə Mustafa dedə. Razılaşdıq. Ver əlimi görün. Ay, salam mələkim yoldaş Zeynala. Kərən tər, yanıma gəl. Oldu. Zvanili? Bir de. Niyet. Bir daha bağışlıysın. Bilirsiniz yoldaş Zeynala, gecemiz yok, gündüzümüz yok. Axı böyle olmaz axı. Bir denesini Salxan Zaporoj evimin yanından keçende evimin divarları titresir. Axı böyle olmaz yoldaş Zeynala. Xahiş edirəm. Hələ mən utanıram sizə deməyə. Hələ utanıram çoxsun deyə bilmirəm. Dinendi yoldaşlardan kimsə arağı içib, boş butulkanı getirip atıp benim evimin damına. Evde de lambuçka zamkan edip, axı qaydası belə değil. Atını yarı. Hələ mən tez iki demirəm, yoldaş Zeynalov, tez iki, tez iki. Arvadındır. Xeyr canım, ne arvadım? İtti, tanış itti, qonşun itidir. İt? Bəli, it. İtin bu işe ne daxlı var? Daxlı var, daxlı var yoldaş Zeynalov. Bağışlayın, utanıram sizə de deməyə. Hemen o qonşunun iti divarı o tərəfində. Ayağını balaca qaldırıb... Ayağı salaşa qayıbdır. O məsələni eləyəndə, divarın bu tərəfində mənim evim nəm olur? Bəli, bəli. Evdə də bilirsiniz də arvad var, uşaq var. Arvadın özü də allergiyadır, xəstədir. Həmin iyi burnuna dəyən kimi arvad səfir bir təhər olur. Onda biz elə üçün abşesini bir tualet işdirərik. Keski unitazdan qoyar. Yox, zəhmət çəkmək, ote lazım deyil. Xeyr, xeyr, sizə deyən yoxdur ki tualet için. Elə bircə mənim evimi təmir edin, qutarsın geçsin. Təmir? Bəli. Deyəsən, sən ağlı bitirmisən axı. Mənə bax, başıma papaq qoyursan. Bəli, qoyuram. Hərdən şilafa da qoyuram. Başımın razmeri də 59-dur. 59. Başımın razmerini demirəm. Deyirəm, yəni bir qiriyyətin var sənin, o papaqdan danışıram. Adam bir küçük idi, səni gecəyib, sən də gəlib çıxmışsan şəkin üstünə. Yoldaş Zeynalov, bu nə söhbətdir? Xahiş edirəm, sözlərinizə diqqət yetirin. Mənim namusum da var, qiriyyətim də var. Bəli, bəli, bəli. Hə? Namusum var, qiriyyətim var. İki dənə institut qurtarmışam. Neyniyim, gəl min boynuma. Saxla da, iki dənə institut bitirmişəm, istəyirsən lan dördüm bitir. Fondumda pul yoxdur, evi remont eləyə bilməyəcəm. Çıx bayra, get başını doktora göstər. Tuzuk belə gəldi, nə bilim, tuzuk belə getdi. Doktora niyə göstərəm yoldaş, sizin alo. Xahiş edirəm artıq dərəcədə, heç olmasa evimin bir divarını, bir divarını təmir eləyin. Yoxdur. Onda mən sizə şikayət edəcəm. Get ara, şikayət edəcəm. Bizdən haqqı baxası şikayət edəcəm. Bax, mən edəcəm, görəs. Onsuz da evimi sökürlər bir iki ilə sənə kvartirə verirlər. Alo, onu eşitmişəm yoldaş Zeynalo, çoxdan eşitmişəm alacağam. Neyle, eyb yoxdur, vaxt uzanmaz. Düzələr, düzələr. Heç olmasa xahiş edirəm, o tez əncam eləyəsiniz, əncam eləyəsiniz. Eləyər, eyb yox, çağırıram onu oturub kabinetdə söhbət eləyər, darıxma. Çox sağ olun, kimi, iti çağırırsınız? Hə də, iti. Tezik, iti? Tezik, iti. İti də? Tezik. Ala məni sallab gic eləmişsən, tezgin Xozeyinlə danışacağım, yeri get də. Çox sağ olun, düz böyləsiniz. Aşı qoy ikimizi görək də. Çox sağ olun, mən sizə daha razıyam. Yaxşı, yeri, yeri. Sən öləsən bu lafı. Tezik! Bəli, yoldaş Zeynalov. Ada, səninlə də öyləm. Mənlə də öyləsiniz, yoldaş Zeynalov. Ada, yer get, səninlə də öyləm. Kalantar! Salam, mələküm. Siz... Ne... Bilmədim, valla. Siz kimsiniz? Bağışlayın. Ne, ne? Hoş. Günah bizdə olmadı. Yavaş. Çaşdırdı bizi it. Axı bu... İt özü girdi maşının altına. Bizdə... Xoşdur. Nəyini et? Əyləş, əyləş. Əyb yox. Otur. İt elə birdən tindən çıxdı. Əyləş, əyləş. Əyb yoxdur, nə olar? Sən ki bizim canımızı bu əziyyətdən qurtardın, bir inturist mənim boynumda. İnturist? Baxarıq indi bundan sonra görək o bürokrat bizim evimizi təmir elətdirəcək ya yox. Hə, görərsən. Hə, baxaq görək. Allah vurub onu lap yuxarlara yazaram. Hə? Yox, yazmaq lazım deyib, mən özüm təmir elətdirəm. Qonaqlıq verəcəm, gəl görərsən. Nə qonaqlıq? Əcəbdir. Düz deyiblər. Sən saydığını say, gör fələk nə sayır. Eldəniz sabah tezdən gedərsən, Jekə'yə eşitdin. Mütləq. Siz niyə oturmursunuz? Oturun. Yoldan gəlmişsiniz, bu saat sizin üçün hər şey hazırlayarıq. Qızlar, mənə kömək eləyin, əziz qonaqlarımız gəlib, tez, tez. Narahat olmayın, elə bilin ki öz evinizdəsiz. İçin. Vay, yatsaydım yuxuma da girməzdi ki, belə bir xoşbəxtlik bizə nəsib olacaq.
İçin. Canım, düz 3 ildir. 3 ildir gidip geleceğim tamir eləmir də. 11 dənə ərzi yazmışam. 11 dənə. Hadi ben sizden şaşa deyim deyim. Şaşa. Kızım buraya geliyorum. 11 dənə ərzi yazmışam. Vecini almır. Haçan da gedirəm, ay balam, evimi təmir elə, elə deyir ki, fondumuz yoxdur. Mən bilirəm hansı fonddan danışır, valla gitsik. Siz hiç narahat olmayın, özümüz də təmir eləyərik. Mənim gələcək qaynatam Jek rəisi işləyir. Aa, oh, nə yaxşı. Sənə təbrik edirəm. Amma bilirsən, oğlum, burada bir prinsip məsələsi var. Düzdür. Nə olub orada? Çəkilin, çəkilin, görün. Çəkilin, nə yığışmısınız? Ağla... Qorxma kızım, qorxma. Salam Meleşim, yoldaş Rəsəlli, hoş gəlmişsən, hoş günün olsun. Hoş gəlmişsən, buyur. Get Allah, get sən get. Olsun. Qorxma kızım, Əmit de. Sürücü kimdi? Sürücü bir de babudur, özde 2-ci klas. Sənədləriniz? Sənədlərim. Kızlar, buraya gəlin. Gel, gelin mamanın yanına. Ay, sol gel. Mustafa. Talonda. Ne olur, ver. Vay Mustafa, vay Mustafa. Yoldaş kapitan, vallahi günah mende olmadı, inanırsınız. İt beni çaştırdı ona göre. Ha, ne it çaştırdı, ha? Ne it çaştırdı? Yoldaş kapitan, ha? Maşında 10 koyun var, ne ineyim? Hoş gelmişsin, hoş gelmişsin. Koyunları apar, tedarüş məntəqəsinə tez ol. Oldu yoldaş kapitan. Zəhət et, pajarsın. Oo, tezik, hoş gelmişsin, tezik, canay tezik. Yoldaş kapitan, yoldaş da bir buna bak, tezikti. Gör ne yaxşı, dindir, gecəl. Bu ne lan? Bu ne lan? Mustafa burada hiç bir təxsir yok. İt yeriydi. Ne kadar yazdı? Bize de bir parça xeyri deydi. İnan bana, Mustafa'nın burada hiç bir təxsir yok. Ha, öyle mi? Çok yaxşı. Konuşu dedi de. Yaxşı da, aydınlaşlar. Hamza. Tanrım sen, canım, tezik. Gözel itti, yaxşı. Ha, bu iti geçer, bu işimizi görür. Gör ne yaxşı, dindir, bir buna bak, tezik. Yaxşı itti. Tezik de. Koymazlar. Operasiya plan üzrə gedir. Obyekt bu saat qayıb postunu keçir. Görürsünüz? Buyur. Sakit, buyur, buyur, tüzük, sakit. Ben olmamışım. Al. Siz de əziz yoldaş, təlimatı pozduğunuz üçün cərimə olunursunuz. Gələ. Ona görə ki, İtinizin xaltası yoxdur, cərimə. Nə yoxdur? Aşşey. Qonşu iti üçün cərimə verir mənə, belə şey olar. Heç daxlı var, gör, mənə qonşu iti üçün mən cərimə verir. Belə də şey olar, o nə dedi mənə? Maşşen iti dedi mənə. Kül bizim kimi divin başına, lap oğru uşaqlara dönmüşük. Əsil div bizim atamız idi. Gündə 3-4 adam yiyirdi, doyurdu. Amma biz onu yoğurla, bunu yoğurla, onu öldür, bunu öldür. İndi də başlayıb ki, gedin 3 dənə uşağın üstünə, vurun öldürün. Nə olur bey, nə qədər öldürmək olar? Zülüm lap, əşə dayanıb, fıs! Başım belə bir ağrı qəməsin. Can, ay can, bunu da sonra yerik. Ha, yerində qulağı varmış, vay at onunla səni, söz demək mümkün deyil. Bəs mən sənə deyirdim. Bütün dünya xəbərçi ilə... Gördün? Bir yer olsaydı, baş götürüb qaçardıq. Hara qaçacaqsan? Daha bu dünyada baş götürüb qaçmayacaqsan ki? Tutaq ki, qaçdıq. Axı, hara geçsək, vicdanımız ağlayacaq. Nu? Vicdan? Ha? O ne deyən şeydi, qaqaş? Onu sən bilməzsən. Ha? Yaxşı! Bəsdi, bəsdi, sənə dedin? Get şimdi meşgul ol. Yakşı yakşı gidirem, gidirem. Git! Gittim. La beni ölsen de senin arvadın olan değilim. Yuxunda görürsün. Nişanlıya bir bak, nişanlı. Al geldi. Zira. Hemşire!